Təşəkkür edirik Nuran, hər vaxtınız xeyir olsun. Biz ayrılan saatda birə-bir yenidən sizinlə bərabərdir və bu günləri hər zaman olduğu kimi çox möhtəşəm bir qonaqlarımızla, mətbəxtdə hazırlanan gözəl təamlarla yenidən sizin birə-bir qarşınızdadır. Bəli, hər vaxtınız xeyir olsun, xoş gəlmişsiniz. Buradan Vulkana kollektivini də salamlayırıq. Çox sağ olun, bərabər, çox sağ olun. Necədir işlər? Niyə bugün tək? Deyəsən, yenə də banketiniz var. Bəli. İşlər biraz çox. Maşallah olsun, maşallah olsun. Nələr hazırlayacaq bugünlər? Al marketdən yufqa almışıq, hazırlanmış yufqalar olur, türk yufqaları. Gözləmə bişirəcəyi pendirli və otlu. İçinə gelir ağ pendir, kaşar pendir, ispanaq, ağ reyhan. Aha, hə bu qatıqla da yeyirlər özdə? Yox, servis ya... Pomidorla olacaq, amma qatıqla yeyirlər. Bəli, bəli, bəli. Kətə kimi bir şey. Bəli, bəli, gör. Təşəkkür edirik, çox sağ olun. Siz istəyirsiniz başlayın, biz yenidə sizə aram-aram yaxınlaşacaq. Musiqiçilərimizin səsi gəlsin. Haradasan, buradayıq. Bir daha dəyərli musiqiçilərimizə, İnci İnstrumental Ansamblinə dərin təşəkkürlərimizi bildiririk. Çox sağ olun, gələn əxlarınız var olsun. Sonda yenə də sizin... Bəli, sonda yenə də sizin sayənizdə canlı ifalarımızla təbii ki, bölüşümüzdə ümumilikdə götürədə canlı ifalar olacaq. Artıq yavaş-yavaş qonaqlarımızı dəvət etmək istəyirik, amma bu günləri, Sevicqam, şov yoxsa sənət? Bu haqda danışacaq, mən istəyirəm bir-bir qonaqlarımızı dəvət edək. Şükürlər olsun ki, hər bir artıq gəlib yetişib. İlk qonağımız bir ayağı Bakıda, bir ayağı Moskvada, ümumilikdə Rusiyada olan Rəman Qarayev bizimlə bərabər. Rəvan, hər vaxtın xeyr olsun, xoş gəlmişsən. Hər vaxtın xeyr olsun. Hər vaxtın xeyr olsun. Bu yaxınlarda görmüşəm, iki gül balandan artıq verilişlərdə çəkilirsən. Baxmayalım ki, ata etiraz edib. Biraz etiraz var idi, yəni böyük qızı qoymurlar çəkilməyə, sadəcə olaraq, nə bilim, öz istəyi ilə çəkilir, çox vaxtı istəmirdi, amma mən dedim ki, qızım, gəl bir dəfə çəkilək, çünki yadigar da qoy qalsın. Amma atanın etirazı nə idi, niyə icazə vermədi? Böyük idi də, böyük qızım artıq böyükdü, istəmir çıxsın. Neçə yaşı var? 13. Maşallah, Allah saxlasın. Amma mən də fikirləşirəm, bir xatirədir. Oradan da çox gözəl də veriliş alınmışdır. Amma mən atanın tərəfindəyim. Mən də fikirləşirəm, artıq böyük qız deyil, efirlərə çıxması olur. Biləm. Növbəti qonağımızı dəvət etmək istəyirik. Şov yoxsa sənət bu sualın cavabını da məsələ ondan soruşacaq. Vagif Şixəliyev bizimlə bərabərdir. Hər vaxtınız xeyr olsun. Vagif bəy, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm, salam deyirəm. Maşallah, əlvan, rəngli, pozitiv, enerji dolu görürəm sizi. Neyiniyək, yay rəngləri də gələk belə giyinmək lazımdır. Salamlayıram bizi seyredən bütün televiziya tamaşaçılarını. Rəvan qardaşımı salamlayıram, sizləri salamlayıram. Bizim musiqi dostları salamlayıram. Hər vaxtınız xeyirli, uğurlu. Ruzulu, bərəkətli olsun inşallah. Amin, xoş gəlmişsiniz bir daha. Təbii ki, müzakirələrimiz davam edəcək, amma növbəti və sonuncu qonağımızı dəvət etmək istəyirik. Bəli, ifası ilə bərabər dəvət etmək istəyirəm. Mən fikirləşirəm, efir qarşısında onu görən hər kəs doğrudan da üzündə təbəssüm yaranır. Çünki doğrudan da çox pozitiv bir xanımdır. Mənzura Musayeva bizimlə bərabərdir. Hər vaxtınız xeyr olsun. Mənzura xanım, xoş gəlmişsiniz. Yeni yəsrin yeni sevdası, yeni məcnunu və leylası, mənəm sənin də. Hamı bilsin deyil əfsanə, iki aşıq, iki divanə, mənəm sənin də. Yeni əsrin yeni sevdası, yeni məcnunu və leylası, mənəm sənin də. Hamı bilsin deyil əfsanə, iki
Tamaşaçılar, salamlayıram sizler de her şey ki kimi güzel. Teşekkür ederim. Ben de onu demek istedim. Siz bugün çok güzel görünüyorsunuz. Her zaman olduğu gibi tabii ki ama bugün hususi güzelliği. Çok sağ ol canım. Kime borçlusunuz bu güzelliği? Valla özümə borcluyam elə, özüm elə həlak olmuşam, yemək yemirəm, yəni normal yemək yemirəm, amma ki yeyirəm, yəni normal, yəni ürəyin istəyən əvvəl o yağlı, ürəyin istəyən bir şeyləri, o şey telli demişkən, xəngəl, nə bilim nə, bunlardan uzaqda, normal vaxtı-vaxtında yemək, bir də su içmək. Su içmək. Bu da sirri. Ondan da ən gözəl sirri, nə bilim, məli gəlir ki, Həm yaxşı diyetadır, Lamiyyə xanımı da buradan salamlayıram geri gəlmişkən, onun sayəsində. Təşəkkür edirik, bizim qısaramız var, qısaradan sonra yenidə sizlə bərabərik. Hardasan indi, içimdə sənə çox sözüm var Hardasan indi, mənim də xoş gündə gözüm var Ya gəl, ya da gəl, gələndə Mənim üçün sevgi gətir Get ya da get Kədəndə özünlə dərdi götür Mən o qədər darıxdım ki De hansını bilmirsən Geriyə bir də baxdım ki Mənim üçün
üçün ölmüsən. Mən o qədər darıxdım ki, elə bildim gəlmisən. Geriyə bir də baxdım ki, mənim üçün ölmüsən. Sağ olun, çox sağ olun. Çox düşündürür. Ama çox maraqlıdır. Rəvan nə vaxtsa xoşbəxt olsa belə mahnılar oxuyacaq? Düşünürəm ki, yox. Yox? Yox. Xoşbəxt onda... Keçəcəm ritmik mahnı. Yavaş. İnşallah. Tək hər zaman xoşbəxt rəsm olasın. Sadəcə tamaşaçılar üçün bu mahnıları ifa edəsin. Amma doğrudan da ifa etdiyimiz mahnıların bir çoxları öz ruhumuza əks etdirir. Yəni o bizim ruhumuza yaxın olmasa... Yaşadıklarımızı belə deyim də əks etdirməsə biz hər halda o mahnını ifa etməliyik. Mən belə düşünürəm. Ümumiyyətlə. Amma bu günləri danışırıq. Şov yoxsa sənət? Vaqif bəy, sizin fikrinizcə? İndiki dövrdə mən deyərdim ki, 50-50-yədir. Şov biraz sənətdən çox olmalıdır. Çünki mən bax görürəm ki, sırf sənət keçmir. Yaxşı, bu fikir istəyirəm. Amma bəlkə bir sənətçi kimi deyil. Amma hamısına şamil eləmirəm. Bir neçə faiz amma çoxluqdur bu. Çünki mən bax görürəm ki, sırf deyil 50-50-yə. Şov çox eləyənlərdə biraz sənət az olur. Yəni bu atalar məsələ var, deyil, kör-kör, gör-gör. Yəni bunu tamaşaçılar da yaxşı bilirlər və özləri də bunu təsdiqləyirlər tamaşaçılar. Bu mənim öz fikrimdir. Amma hal-hazırda bir sənətçi kimi deyil, tamaşaçı kimi sizi qane edir şov biznesdəki bu şov belə deyim də durumları. Valla tamaşaçı kimi hər bir şey dəyişir. Baxın 21-ci əsrdir. İnsanlar dəyişir, həyat tərzi dəyişir, yaşayış dəyişir, musiqi dəyişir, hər bir şey dəyişir. Təbii ki, musiqi də dəyişməlidir. Amma biraz yaxşı tərəfə dəyişəndə laf gözəl olur da. YouTube kanallarına baxıb görürsünüz ki, elə bir musiqilər gəlir 20 milyon, 15 milyon olur ki, bir ayda. Türkiyədə İbrahim Tatlı kimi böyük bir imperatorun o qədər baxışı olmur. Bu hardan ola bilər? Bütün Amma bu insanı, bütün Türk dünya... Amma onun dövründə YouTube o qədər da aktual deyil idi. Necə? YouTube o qədər də aktual deyil idi. Baxışlar o qədər aktual deyil. Yox, niyə ki dövründə düşür? Yox, dövründə düşür deyirsiniz. Amma... İndi bir baxın da, mən baxıb görəm bir ay ərzində tanınmamış bir müğənnidir, amma internet müğənnisidir. İnanın ki, bir ay, iki ay ərzində 15 milyon, 16 milyon. Haradadır bu? Bu paneldir. O vaxt...
Mənə o vaxt mənə təklif olundu. O vaxt mənə təklif olundu ki, istəyirsən bir mahnı var, 1 milyon baxış olsa $1000 ver. Dedim, xeyr, mən aldatmayacağam. Nədir odur? Bu da olur, gəlir baxış sayı çoxalır, show biznesdə üzdə olur. Bunu bu düzgünlükdür mənim. Düzgünlük deyil, Mənzərə xanımın fikri önəmlidir bizim üçün. Mənzərə xanım, buyurun. Valla, mən nə deyim? İndi ola bilər, Vaqifi yəni çox istəyirəm. Bu, həmişə səliqəli oxuyan olub, özü bilir də öz işini. Amma mən belə deyərdim ki, çoxu da saxta ola bilməz yəni bu baxışlar. Toymahlarına mən bunu şamil eləmirəm. Çünki toymahları, üzr istəyirəm, ritmik toymahları elə bir şey ki, insanlar evdə qoyurlar, o mahnı gün ərzində evdə nişan olur, ad gün olur, neçə dəfələrini oynayırlar, bu təbiidir. Amma elə bir şeylər var ki, o mümkün deyil. Bəlkə Lirikiyada kimsə qoyub hər gecə ağlayır. Vaqif, mən demək istəyirəm ki, yəni sosial şəbəkəyə çox orta yaşda insanlar girmir. Mən toy mahnılarına getmirəm, burada söhbət. Orta yaşda insanlardan gedir ki, onlar sosial şəbəkəyə, YouTube-a çox girmirlər, izləmirlər. Əsas bizim gənclərimizdir. Girirlər, baxırlar. İnanırsınız, bəlkə ola bilsən ki, hə, də indi səhərə qədər bəlkə elə uşaqlar var ki, yatmırlar. Elə ancaq YouTube-da oynayırlar. Yəni, mən bunun şahidiyəm. Bir də görürsən, gecə bizə bacım oğlu, bacım qızı gələndə gecə bir də görürəm ki, işıqları yanır telefonu. Mən Zürə xan, mən bir şey çox maraqlıdır. Baxın, dünyada Shakira, J-Lo, Rihanna, Beyoncé, bunlar hamısı şov göstərir. Mənə şov maraqlıdır. Şov göstərirlər, səhnədə maraq oyadırlar. Bizdə Azərbaycanda mən tanıdığım yeganə Aygün Kazımova var, Respublikan xalq artisti, Röya Ayxan var, Respublikan xalq artisti. Vermək lazımdır. Maraqlı olmaq lazımdır. Niyə onda Mənzərə xanım etmir? Valla, indi mən bəlkə də indi sənətə gəlsəydim, mən nələr eləyərdim. Yəni, mən bu oyunumu alıram da. Toy mahlarının birbaş şoya keçmək olmur. Bunu çox çətin bir şeydir. Yox, mən birinci məktəb bitirmişəm. Mən Kello Folklor Ansamında oxumuşam. Mən muğamlarımızı oxumuşam. Siz İslam Rızaevlə duet oxumuşam, mən bunu görmüşəm. Yəni, onu demək istəmirəm. Məsələ, bu yenə də toyda deyil. Yenə də burada mən yenidən sənətə gəlsəydim. Yəni, indiki ağlım olsaydı, mən tamam başqa cür gələrdim sənətə. Necə gələrdiniz? Onu deyərəm kimlərsə də götürəm. Mən onu bilirəm ki... Valla götürsünlər, zaten siz artıq onu eləməyi düşünmürsünüz. Səslə yanaşı, şov mütləq olmalıdır. Mən bunu... Yəni, bir məclisə girirsən, bir səhnədə oxuyursan, sən tək oxumağınla yox. Yəni, maraq da, yəni, tamaşaçı bir maraq. Yəni, görürsən, kimisi gətirir yanda rəqqasələrlə, kimisi nə bilim, nəsə, mən də bir şeylər yaradardım ki, çox maraqlı olsun. Yəni, hamıdan birinci mən olum. Rəvan Qarayevin fikri? Ümumiyyətlə... Tarkanla müqayisə girmək istəyirsən, yoxsa yox? Tarkanla müqayisə... Bəlkə rəhim-rəhimli olsun. Bax, bəylərdən geri gəlmişkəndə olur. Deyiriksə, rəhim-rəhimli var. Düzgün vurğuluysa, çox gözəl sualdır. İndi mən cavab verəcəm olaraq. Sadəcə olaraq, bayaq vaqif bir söz dedi. Bu, düzdür, biz eləməmişik. Müəyyən səhvlər olub ki, eləmək lazım idi. Sadəcə olaraq, mənim jandrım odur ki, mən bir neçə musiqilərim var hamısı. Sən jandrım, bu Dünyam Salami var. Hansı ki, doğrudan da bütün günü lirik ifa etməyinə baxmıyorum, şov göstərir. Göstərir, bəli, razıyam. Şov biznes ilk öncə bizdə toylar üzərində qurulub. Kim deyir ki, bu belə deyil, çox böyük səhv eləyir. Mən toya getməsəm, konsertdən mən pul qazana bilmirəm. Əgər konsertlərə üstünlüyü verilsəydi, bəli, mən də çalışardım ki, hansısa bir qrupla gəlim, hansısa bir maraqlı iş qurum, nə bilim, hansısa bir kollektivlə. Çünki bu dəqiqə fikirləşir, gedim efirə, mahnım tanınsın, sosial şəbəkədə mənim toylarım çox olsun. Bir fikir, hər bir ifaçının fikri odur ki, mənim toyum olsun, pul qazanım. Hansısa bir faizi, qazandığım faizin öz sənətimə qoyum, mahnı yazdırım. Şov düzətmək əlbəttə ki, böyük bunlar tələb eləyir. Valla, mən fikirləşirəm ki, toyun öz yeri, səhnənin öz yeri var. Çünki düzdür, mən razıyam. İlk öncə efirdən görüb səni toya dəvət edirlər, amma artıq sən o toya gedəndən sonra sən toydan toy tutursan, efirdən artıq. Əli, bu tamamilə doğrudur. Mənim toylarım sayı çox olacaq və azalacaq. Yəni, rəhim-rəhimli bu günləri səhnədə, efirlərdə şov göstərir. Yarım saatlik toy ifaçıları başqadır, bütün toy ifaçıları başqadır. Həsən bütöv toy ifaçıları. Mən həmişə, heç vaxt olmadır. Onda dur, biz də şov göstərək. Zəhmət olsa, Vaqif bəy, Rəvan, mən istəyirəm bir yarış keçirək verilişimizdən. Veriliş başlamamışdan öncə təqdim etmişdim. Elə bil ki, bir dənə bankanı qoyuruq, üstünə bir dənə bundan. Sonra iki bankanı qoyuruq. Aha.
Sonra üstünə bir dənə də ondan, sonra üç banka. İndi kimdir daha çox? Yox, yox, bunu eləmə. Bəlkə sən əli nəsir ikisini qoyarsan. Vaqif bəy, gəlin bir ilk sizdən başlayaq. Daha sonra Rəvanla davam edəcəyik. Buyurun. Bir musiqi gəlsin. Altına nə qoyursan? Baxın, bunu hə, şu. Əla. Aşkın, birini de sağdan koy. İkisini koymalısınız artık. Sağdan koy, aşkısını ay sağ ol. Aha, buyurun, getirdik, çarptırırım. Açdığımız. Aha, Rəvan da səninlə davam edirik. Eyni qaydada, eyni şəkildə. Mən tikinti işinə mən baxıram da. Görək də. Sevuş, yığma, qoy qalsın Rəvandan sonra davam edəcəyik yenə də. Rəvan, buyur. Buyurun. Musiqi gəlsin. Tariqan götürsən yer. Yenə mi? Sənə də qoyum. Yox, halal olsun. Yox, mən nətərə qoymalıyam. Elə şey yoxdur, gözlüm. Qalibdir, artıq qalibdir. Gəl də bütün. Sən bina tikən olmalıydın, Rəvan. Mən deyirəm, axı, kim düşünəm. Vaqif bəy, məğlub oldunuz. Rəvan Qarayev vurdum. Amma qısa aradan sonra cəzamız nədir, onu biləcəksiniz. Keçir qatar qatar Hər xəstənin öz dərdi var Rahat yata gərək olar Xoş həyatlı həkimlər Ax xalatlı həkimlər Xoş həyatlı həkimlər Ax xalatlı həkimlər Ürəklərin tacı olan Bizə qardaş bacı olan Ürəklərin tacı olan Bizə qardaş bacı olan
ah halatlı həkimlər, günahatlı həkimlər, ah halatlı həkimlər. Alışanda min bir ulduz, bir anlığa siz aç susuz, üstümüzə uçursunuz. Kuş qanadlı həkimlər, ah halatlı həkimlər. Kuş qanadlı həkimlər, ah halatlı həkimlər. Ürəklərin tacı olan, bizə qardaş bacı olan. Ürəklərin tacı olan, bizə qardaş bacı həkimlər, günahatlı həkimlər, ah halatlı həkimlər, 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 həkimlər. Sağ olun. Halal olsun. Ay, çok sağ olun gözəl ifa üçün. Bütün həkimləri sağ olun. Bəli, bəli. Mən bütün həkimləri salamlayıram. Bu gözəl əsəri mən həkimlərimizin, bizim peşəkar, sənətkar həkimlərimizin şərəfinə mən ifa eləmişəm. Bizim bəli. Böyük bəstəkarımız Emin Sabitoğlu bəstəsidir. Sözlər İslam Səfərlindir və bu böyük müğənnimiz Şövkət xanım Ələkbərovanın repertuarındandır. Bu mahnı artıq neçə illərdir oxunmur. Mən belə fikirləşdim ki, maraqlı bir mövzudur həkimlər. Bəli, ona görə də bu mahnını aranjman elətdirdim. Rövşən Yusifov sağ olsun. Kamançada Xəyyam qardaşımdır və Nağarada Respublikanın əməkdar artisti Kamran qardaşımdır. Əziyyətə keçən hər kəsə təşəkkür edirəm. Bəli, bəli, təşəkkür edirəm. Bu COVID-də də çox həkimlərimiz çox əziyyət çəkdilər. Bu COVID-də. Bütün Allah onlara can sağlığı versin. Amin. Bütün amin. Həkimlər elə bil ki bizim keşiyimizdədir. Var olsun bəli, həkimlərimiz. Bəli. Təşəkkür edirik. Amma bizim cəzamız var. Vaqifə fikirləşməyik, unutmuşuq. Anar, cəza nə olacaq? Zəhmət olmasa qulağıma söyləm. Gəlin, gəlin. Deyirlər gəlsin Vaqif bəysin yanınıza. Cəzanı deyəcəyik. Musiqili cəzadır. Qətiyyən narahat olmayın. Mən buradan bütün şəkilləri salamlayıram. Mən də salamlayıram. Əminəm ki də izləyirlər bizi. Bizə deyirlər ki, Şəki ləhcəsi ilə xarici bir mahnını səsləndirməlisiniz. Mən onu bacarmıram axı, məşq eləməmişəm. Onu eləyə bilməyəcəm. Eləyə bilməyəcəksiniz. Yox, yox, yox. Niyə? Bilmirəm. Şəki ləhcəsi ilə danışmırsınız ümumiyyətlə. Mən Şəki ləhcəsi ilə danışıram, amma Şəki ləhcəsi ilə oxumamışam axı heç vaxt. Şəkililər də izləyir də bizi. Ən azından onların ləhcəsindən maraqlı bir ifa tərzi Vaqif bəy. Çox görmərsiniz bizə. Qoyun bir əməlli başı mahnı oxuyun. Mən Şəki ləhcəsi ilə oxuyun biz. Ürəyinizdən nə keçir? Şəki ləhcəsi ilə ürəyinizdən nə keçir? Düzü qoşamıram və ən çətin əsərləri mahnıların öhdəsindən gəlirəm. Və burada uca aciz qaldım. Gələcəkdi, gələcəkdi, gəldiniz. Şovdan bayaqdan danışırdıq da. Bu da şov bizim üçün. Şov başqa şeydir, sənət başqa şeydir. Yox, biz sənətlə bağlı deyil. Sadəcə olaraq, yəni bu bir, belə deyim də, cəza növüdür. Mən buna əslində cəza deməzdim. Çünki doğrudan da çox maraqlı səslənə bilər. Doğrudan. Amma uduzmamışam, axı, niyə oxuyum? Altı mərtəbə tikmişəm. Altı mərtəbə tikmişəm. Bəli, Vaqif bəy, buyurun. Qısa, heç xarici mahnı olmasın. Ürəyinizdən keçən bir ifa olsun. Şəki mahnısını da ifa etmək istəyirəm. Şəki mahnısını ifa etmək istəyirəm. Bu mikrofon da budur. Ey dağların səkisində, dağlar gədər gədim Şəki. Dostlarına qəlbi aşıb, düşməninə gədim Şəki.
dağların səkisində dağlar gədər gədim şəkil dostlarına qəlbi aşıq düşməninə gəlin şəkil zarafatı baldan şirin söhbəti duzlu şəkil zarafatı baldan şirin söhbəti duzlu şəkil yaşı qoca özü cavan Güler üstü şeki, yaşı koşa yaşı çavan. Ay güler üstü şeki, şeki şeki, güler oynağı. Şeki şeki, ömür ömür ömür. Sen göz oyun, ne ter okuysan eysen. Marası. Bu Bakı ləhcəsindən idi. Şəki ləhcəsi olmadı. Şəki ləhcəsində mən mahnı oxuyan hələ görməmişəm. Təsəvvür elə o mahnı Şəki ləhcəsində. Danışmaq olur ama. Danışmaq olur, oxuma olur. Aha. Keçim onda yox, yox, gəlin, heç nə olmaz. Uduz-duz, heç nə olmaz, heç olmasa Şəki mahnısı ifa etdiniz, əyləşdirək sizi. Bəli, sağ olun. Bəli, rəvam keçər də yəni mənim üçün. Problem deyil, gəl bir dənə deyib ki. Yox, da evzatı duyur, sağ olun. Mətbəx ayrılırıq, Sevicqan, buyur, söz səndədir. Bəli, artıq yeməyimiz mətbəxdə hazırdır. Həmin usta, təşəkkür edirik sizə. Buradan yenə də sizin bütün kollektivi, Vulkan Restoranının bütün kollektivini salamlayırıq. Çox sağ olun ki, dəyərli vaxtınızı ayırıb gəldiniz. Nə hazırlamışıq, qısaca olaraq təqdim edək? Közləmə otlu və pendirli yufqadan. Servisdə xiyar pomidorunu. Xiyar pomidor. Gəlin, təqdim edək. Təşəkkür edirik, Bravo. Təşəkkür edirik Nuran və İnci İnstrumental Ansamblinə çox sağ olun, gələn ayaqlarınız var olsun. Bizim öz təşəkkürlərimiz olacaq. Qiyimizə görə hər zaman olduğu kimi Mangoya təşəkkür düşür. Xüsusi vurğulamaq istəyirəm. Metroparkda yerləşən Mangoya təşəkkür edirik. Əziz xanımlarımız, hələ də endirimlər davam edir. Yay kolleksiyası artıq sizin ixtiyarınızdadır, onun üçün müraciət edə bilərsiniz. Dəyərli aşbazımıza təşəkkür düşür. Bütün komandamıza təşəkkür düşür. Operatorlarımız, montajorumuz, Anar, Xamis, Lalə, Ayxan, hər birinizi çox sevirik, çox sağ olun ki, bizimlə bərabər. Siz doğrudan da bu verişin əziyyətini çəkən çox insanlar var. Onun üçün ayrı-ayrılıqda hər birinə minnətdarıq. Yeri gəlmişkən, Emin də hal-hazırda istirahatdadır. Buradan da onu salamlayırıq. Sağ əli bütün komandamızın başına inşallah. Yavaş-yavaş sağollaşmaq istəyirik, amma görüşmə ümidi ilə sağollaşırıq. Qonaqlarımıza təbii ki, təşəkkür düşür. Çox sağ olun, bugün dəyərli vaxtınızı ayırıb gəldiniz verilişə. Bəli, amma sonda biz üçünüzün bərabər möhtəşəm canlı ifaları ilə verilişimizi yekunlaşdırmaq istəyirik. Onun üçün sözü veririk sizə. Buyurun, biz sağollaşırıq, siz də ifanızla davam edirsiniz. Könlüm yenə cananın əlindən giley eylər. Könlüm yenə Bülbülünə cəfha çəksəm, şikayət gülə eylər. Divanəsiyəm, bürüzü göyçək qara xanın. Ay divanəsiyəm, bürüzü göyçək qara xanın. Zülfün mənə zəncir kimim, o silsilə eylər. Tellerini yandaramız, ay kaşı gözü baramız, neyler derdime yaramız, ay kaşı gözü baramız. Tellerini yandaramız, ay kaşı gözü baramız, neyler derdime yaramız, ay kaşı gözü baramız. Bülbüller gezer bağı, yar gelen süzer bağı, bülbüller gezer bağı, yar gelen Ay kaşı gözü karar ben Aşkım kalır
öldürsünler deli.